Siz adınız nə oldu? At familiyası təqdim edin. Mustafa Nizami Marşur. Hansı rayonundasınız siz? Lerçi. Siz hansı istiqamətdən marşrutdan işləyirsiniz? Bakıdan Lerçi. Bakı şəhərindən Lerçi rayonu. Hansı avtobazarlısınızsan? Bakı şəhər avtobazarlı. Biləcərdən. Saat neçədə çıxmısan? Saat 6-nın yarısında. Neçə sərnişindən çıxmısan? Sərnişinə 8. 8 sərnişindən çıxmısan. Bəs necə oldu ki, hadisə baş verdi? Hadisə yanında oturan o balış vardı yanında, onu istədi. Onu verəndə bir də başımı qaldırdım, gedim maşına yaxınım. Qaçıdım, çatdıramıyım. Saatda hansı sürətən hərəkət edir? Saatda elə yol 120 ilə, yolun sürəti ilə. Sürətim artıq idi, elə yolda nə sürətdir, onu da söyledim. 110-120 gedirdim. Sadəcə balışı oradan götürüb verməyimə anından belə oldu. Sükan arxasında yuxun gəlirdi? Yox, yuxun gəlirdi.